Erməni mediası Nikol Paşinyanın hakimiyyətə gəlmədən əvvəl çıxışını yayaraq onun vaxtı ilə söylədiklərinə indi əməl etmədiyini bildirir. Belə ki, 2018-ci ildə Məxməri İnqilaba başçılıq edən, küçələrdə hakimiyyət uğrunda dava edən Paşinyan, o vaxt başnazir müavini Karan Karapetyanın müvəqqəti başnazir vəzifəsi icra edəndə tribunadan bunun qanunsuz olduğunu deyib. Bugün vəkillərim Ermənistan Respublikasının qanunvericiliyini təhlil edərək qeyd etdilər ki, başnazirin istefası halında müvəqqəti icraçı ola bilməz. Erməni mediası bildirir ki, 3 ildən sonra özü hakimiyyətə gəlincə onun bu fikri də özü kimi dəyişib. Yəni, ermənilərə görə Paşinyan təkcə vətəninə deyil, özünə də xəyanət edib. Qeyd edək ki, Ermənistanda növbədən kənar seçkilər 100% mütənasib sistemlə keçiriləcək. Parlamentin sədri Ararat Mirzayan Ermənistan Respublikasının seçki məcəlləsi Konstitusiya qanununa əlavə və dəyişiklər edilməsi barədə qanun imzalayıb. Günay Namazova, Baku TV.